Yəni biz bax şəraitimizə baxın. Uşaqlar rezin üstündə. Yəni kirədə qaldığımız yer var idi. Evin pulunu verə bilmədim. Bizi çıxartdılar. Gəldik bu otağa sığınmışıq. Kanalımıza müraciət edən vətəndaş 4 övladla acınacaqlı vəziyyətdə qaldığını bildirir. Və o üzünü Azərbaycan xalqına tutub kömək istəyir. Əlavə şərh vermədən həmin görüntüləri sizlərə təqdim edirik. Mən 4 uşaq anasıyam. Yəni evladlarımın ikisi böyük olduğundan uşaqlarım biz məktəbə gedə qız uşaqlar deyən onlar çəkmədim, utandılar sadəcə. Bu iki körpəmi sizə çəkdim. Yəni çəkimlə məqsədim odur ki, yəni bu gözəl ayda mən bu balalarıma yardımla bağlı müraciət edirəm. Yəni biz bax şəraitimizə baxın. Uşaqlar rezin üstündə. Yəni kirədə qaldığımız yer var idi. Evin pulunu verə bilmədim. Bizi çıxartdılar. Gəldik bu otağa sığınmışıq. Şəraiti də görürsüz, rezinin üstü. Bax körpələrim bunlardır. Uşaqların yardıma çox ehtiyacı var. Bax baxın. Holdingimiz bomboş. Bu gözəl ayda, bu gözəl ayda, bu gözəl Ramazan ayında mən bu millətimizdən xahiş edirəm, çox xahiş edirəm ki, yəni bizə dəstək olsunlar. Bizə yardımla bağlı kimin köməyə gücü nəyə çatır, köməklə gələsən. Çox xahiş edirəm. Çox həddindən artıq pis vəziyyətdədir mənim evladlarım. 4 evladım var, yenə deyirəm. O birlər böyükdür, yəni utandılar, səhmədim qız uşaq olduqlarına görə. Amma bunlar balacalarımdır. Baxın, uşaqların vəziyyətinə baxın, yaşayışımıza baxın. Çox xahiş edirəm bu gözəl ayda, bu gözəl Ramazan ayında üzümü tuturam millətimə, xalqıma, sadə insanlara, ancaq sadə insanlara müraciət edirəm mən. Çox xahiş edirəm ki, bizə yardım eləyəsiniz, kömək eləyəsiniz. Yəni bu körpələri bu gözəl ayda aç saxlamayaq. Yəni ən azından kimin gücü yavan çörəyə də çatarsa, yavan çörəyə də ehtiyacımız var. Yavan çörək istəmirəm, vallah, nə yağ istəmirəm, nə bal istəmirəm, nə ət istəmirəm. Sadəcə yavan çörək, qənd, çay. Ki özüm də axşama, bax, iftarımı açmağa bir dənə balaca qəndimiz belə yoxdur. Yenə Allahımə şükür ki, Allah mənə güc verir, mənə orucumu tuturam. Ancaq bu uşaqlarla bağlı sizə müraciət edirəm. Ən azından bu uşaqlara aç qoymayın. Bu gözəl ayda çox xahiş edirəm. Sizdən artıq dərəcədə xahiş edirəm ki, bizə də yardım eləyin, dəstək olun. Bu gözəl ayda üzümü tuturam xalqıma. Çox xahiş edirəm, bizə də yardım eləyin. Bu körpələri, yəni, aç qoymayın. Kimin gücü nəyə çatır? Kimin gücü nəyə çatır? Mən valla ancaq yavan çörək istəyirəm uşaqlarım üçün. Yetər ki, çörəklər olsun. Yavan çörək istəyirəm. Başqa heç nə də gözüm yoxdur, heç nə də istəməm. Sadəcə yavan çörək.